Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi, Azərbaycandır yazmağınızı unutmayın. Oktyabrın 8-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Ordumuzun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi, Oktyabrın 9-u səhər saatlarında isə Laçın rayonunun Malıbəy yaşayış məntəqəsi istiqamətlərində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Xankəndidə etiraz aksiyası başa çatıb. Bu barədə erməni mediası məlumat yayıb. Bildirilir ki, Xankəndinin mərkəzi meydanına toplaşan ermənilər etiraz aksiyasını dayandırıblar. Qondarma prezident Araik Arutyunyan etirazçılara və ona yarım saat vaxt verilməsinə məhəl qoymayıb, onların qarşısına çıxmayıb. Aksiya iştirakçılarından gələn məlumata görə, Araik Arutyunyan aksiya iştirakçılarının qarşısına çıxmayıb. Parlamentin sədri gəlib prezidentin televiziya ilə çıxış edəcəyini bildirib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.